dostlar, bu gün artıq Qaraqayə çəkdiyimiz bulağın açılışıdır. Nəhayət ki, suyumuz gəldi bura. Xeyirli olsun. Əziyyəti keçən dostların hər birinə təşəkkürümüzü bildiririk. Qaraqayəni yaşıllaşdıran bu işin təşəbbüskarları 80 nəfər bu işin bu işə öz əməyini sərf edib. Hər birinə öz təşəkkürümüzü bildiririk. Uğurlu olsun, mübarək olsun. Mübarək. Onun başına bağlı. Aha,